Bərdəyə futbol şəhəri demək olmasa da, bu məkan futbolumuzun bir parçası olub. Pambıqçı Bərdə və ABM Bərdə komandaları Azərbaycan futbol elitası arasında mübarizə aparmağa da imkan tapıb. Təəssüf ki, bu klublar da əksəriyyətin aldığı zərbədən qaça bilməyib. Maliyyə sıxıntısı bu komandaların da sonunu gətirib. Amma sonu gələn tək komanda deyil. Uzun illərdir ki, Bərdə şəhər stadionu acınacaqlı durumdadır. Bu mənzərə hər gün Bərdəli futbol sevərlərə ürək ağrısı yaşadır. Bir zamanlar yerli azarkeşlərin sevimli məkanı olan bu yer yox olmaq üzrədir desək, yəqin ki, yanılmarıq. İndi stadion demək olar ki, yaxşı vəziyyətdə deyil. Şəxsən mən ayrı vaxtlarda gəlib görsəniz, mən bir əlimdə bel, bir əlimdə su stadionu suluyuram, müəyyən işlərinə baxıram. Heç olmasa yeni yetmələr burada məşğul olsun, idman məktəbinə gələn uşaqlar məşğul olsun, asudə vaxtlarını keçsin, pis əməllərdən uzaq olsun uşaqlar. Ancaq stadionumuz baxımsızlıqdan çox pis vəziyyətdədir. Elə özümüz də xəcalət çəkirik bu stadiona baxanda. 40 ildən çoxdur ki, tikilib istifadəyə verilən Bərdə Şəhər Futbol Stadionu bir müddət Bərdənin Pambıqçı və ABN komandalarının istifadəsində olubdur. Son illər isə baxımsız vəziyyətdə qalan stadion indi xarabalıq bənzədir. İstər stadionda tamaşaçılar üçün nəzərdə tutulan oturacaqlar, istərsə də o törtüyü tamamilə dağılıb. İki tribunalı stadion təxminən 5000 tamaşaçı tutumuna malikdir. Mərkəzdəki az sayılı plastik oturacaqları saymasaq, tribunaların ancaq daşı qalıb. Stadionun ot örtüyü də baxımsız vəziyyətdədir. Bir vaxtlar rəsmi və mötəbər şəxslərin əyləşdiyi VIP lojada yararsız durumdadır. Rayon sakinlərinin sözlərinə görə arenaya əl gəzdirilsə, buranı ölkənin ən gözəl stadionlarından birinə çevirmək olar. Stadion gözəl olsa, istər istəməz cəlb eləyən də olar, bir oyunçu da çıxar. Çünki baxırsan ki, adam həqiqətən də çox pis təsir edir adama belə bərbat vəziyyətdə, dağınıq getmək vəziyyətində olanda. Bərdə Şəhər Stadionu Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının balansındadır. Sözü gedən qurumun Mətbuat və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Akif Təvəkküloğlu məsələ ilə bağlı araşdırma aparılacağını bildirdi.